Salam uşaqlar, mən Çinarə müəllimə. Bugün ikinci sinif riyaziyyatdan uşaqlar səhifə 70-dən tapşırıqlara baxacaq. Uşaqlar, artıq ümumiləşdirici tapşırıqlara çatmışıq, yəni bir bölmənin sonuna gəlmişik. Aha, baxın uşaqlar, məsələ birə. Deyir ki, Elmar plastik həndəsi fiqurlara 75 qəpik ödədi. Fiqurların qiymətinə görə Elmar hər fiqurdan neçə dənə almışdır? Uşaqlar, kvadratın qiyməti 15, üç bucağın qiyməti 18, dairənin qiyməti isə 12 qəpik edir. Uşaqlar, deməli, ümumi verdiyi pulda, gəlin yazaq bura, ödədi. Ödədi. 75 qəpik. Aha. Deməli, uşaqlar, biz bu şəkildə yazırıq. Biz düşünürük ki, 2 3 bucaq, 2 dairə, 1 kvadrat alıbdır. Gəlin görək düzmü deyirik. Uşaqlar, 2 3 bucaq nə edəcək? 18 üstə 18 bərabərdir. 8-in üstünə 8 gələndə 16. 6 yazdıq, 1 yazdıq. 1-in üstünə 1, 2, 1 də yazdıq, 3. Yəni 36. 12 dənə 10 edəcək 20, 8-in üstünə 8, deməli 16, cavab edəcək 36. 2 dənə dairə 12, üstə 12. Bərabərdir uşaqlar, nə eləyəcək? 2-nin üstünə 2, 4. 1-in üstünə 1, 2, 24. Gəlin indi 3 bucağa verdiyi puluna, dairəyə verdiyi pulu cəmləyək. 36, üstə gəlinsə 24, bərabərdir. 6-nin üstünə 4 gəlin, 10, 0 yazdıq, 1 yazdıq. 3-ün üstünə 2, 5, 1 də yazdıq, 6. Artıq uşaqlar, 60 qəpiyimiz var. Üstünə də 15 gəlsək, eləyəcək də 70, düzdürmü? 60-ın da üstünə bir dənə kvadratın pulu 15 bərabərdir 75 edəcək. Cavab. Elmar. Deməli, 1 kvadrat, 2 üç bucaq, 2 dairə aldı. Aldı. Uşaqlar, birinci məsələmizdən bu qədər. Yəqin ki, yetəri qədər aydın oldu. Aha. İndi uşaqlar, misal 2-yə baxaq. Deyək ki, nümunəyə uyğun şifahi hesablayın. Gəlin, biz yatılı hesablayaq. Bizim özümüz üçün xeyirdir. Çünki 49-un üstünə uşaqlar 37 gəlib bərabərdir. 50 üstə 37 çıxmır. 49-u deməli, yuvarlaqlaşdırıb üzərinə bir gəlməklə 50 götürüb və üstünə gəl 37 çıxılsın, 1,86 edibdir uşaqlar. İndi biz bunu necə yazacaq? 59 üstə 25-i necə yazacaq? 60 üstə 25 çıxılsın 1. Bərabərdir uşaqlar. 60-ın üstünə 25 nə eləyəcək? 85. 85-dən də 1-in çıxanda nə eləyəcək? 84. Bildikdə uşaqlar necə edir? 59-un üstünə 1 gəldik elədi 60. 60-ın üstünə 25 gəldik, gəldiyimiz 1-i çıxırıq. 85-dən də 1-in çıxdıq elədi 84. 39-u yuvarlaqlaşdırıq 40-a. 40 üstə 46 çıxılsın 1. Bərabər, 40-ın üstə 46 gəlində uşaqlar nə eləyəcək? 86. 86-dan 1-in çıxanda eləyəcək 85. 69-u yuvarlaqlaşdıraq. 70 üstə 25 çıxılsın 1. Bərabər, 70-in üstə 25, 95. 95-dən də 1-in çıxanda 94 edəcək. 29-u 30 götürəcək. 30 üstə 43 çıxılsın 1. Bərabər, 73, 1 də çıxanda 70. 2 edəcək. Aha, 79-un indi üstünə uşaqlar 17 gələndə. 79-u 80 götürür, üstə 17 çıx 1, bərabər. 80 üstünə 17 edəcək 97, 97-də 1 çıxanda edəcək 96. Aha, uşaqlar, baxırıq misal 3-ə. Deyir ki, misallar göstərən iki üsulla həll edin. Uşaqlar, birinci nümunənin üstünə gəlin, izah edək. Verib ki, deməli, 100 çıxılsın 49, bərabərdir 51. Uşaqlar, 49-u ayrıbdır. 100 çıxılsın 40, çıxılsın 9 şəkildə. 100-dən 40-ın çıxıb 60, 60-dan da bu 9-u çıxıb, cavab edib 51. Bu birinci üsulu. İkinci üsulda isə uşaqlar belə edibdir. 100-dən çıxıb 49, 51. 100 çıxılsın 50, 49-un üstünə 1 gəlibdir. Başa düşdük mü? Üstünə gəlinsin 1.
50'nin de üstünde, demek 100'dən 50'sini çıxıq, 50 üstünde de 1, 50, 1. Altta da biz uşaqlar yazdığımıza baxaq. Deməli, 100 çıxılsın 52 bərabərdir 42. 100'dən 50'sini çıxdıq 50, 50'dən 8'sini çıxdıq 42. 100 çıxılsın 50, çıxılsın 8. Onluqla təkliyi ayırdıq. 100'dən 50'sini çıxdıq 50, 50'dən də 8'sini çıxdıq. Elədi uşaqlar 42. İkinci suluna baxaq. 100'dən çıxanda 58'ini elədi 42. 100 çıxılsın uşaqlar 60. 58'i 60 götürdü. Üstə gəlinsin 2. 100'dən 60'ın çıxdıq uşaqlar elədi 40. 40'ın üstünə 2 gəldi, elədi 42. Deməli, uşaqlar, 100 çıxılsın 77 bərabər 23. 100'dən deməli 70'in çıxdıq 30. 30'dan 70'in çıxdıq. Eləyir uşaqlar, deməli 23. 100'dən 70'in çıxdıq, onluğa təkliyə ayırdıq. 100'dən 70'in çıxdıq 30. 30'dan da uşaqlar bu 7'ni çıxdıq 23. Burada isə uşaqlar, 100 çıxılsın 77, 23. 100'dən çıxırıq, deməli 3 veririk bunun üstünə, eləyir 80. Üstə gəlisin 3. 100'dən 80'in çıxdıq 20. 20'in də üstünə 3 gəldi, eləyir uşaqlar 23. 100'dən çıxırıq 89'u bərabərdir 11. 100 çıxılsın, 80 çıxılsın 9. 100'dən çıxdıq 80'in 20. 20'dən də 9'un çıxdıq, elədi uşaqlar 11. Deməli, burada 100'dən çıxdıq 89'u 11. 100'dən çıxırıq 90'ın üstünə əlavə edirik. Çıxdığımızı təzdən burada üstünə gəlirik uşaqlar. 1. Deməli, 100'dən 90'ın çıxanda 10, onun üstünə 1 bərabərdir. 11 edəcək. Uşaqlar, 3-cü misalımızda bu qədər. Baxırıq misal 4-də. Deyir ki, bucaqlar ardıcıl nömrələnmişdir. İti bucaqların sıra nömrələrini söyləyir. Uşaqlar, biz yazmışıq iti, kör və düz bucaq və qarşısından yazmışıq. Deməli, birinci bucaq olur düz, ikinci olur bucaq, deməli, kör bucaq. Görür ki, deməli, xətlər bir-birindən aralanır. Üçüncüdə isə uşaqlar iti bucaqda görür, xətlər bir-birinə yaxınlaşır. Dörddə də eyni şey baş verir. Dörddə iti də ona görə. Beşinci uşaqlar düz bucaqdır. Altıncı isə yenə də iti bucaq olur. İndi isə uşaqlar baxırıq, tapşırıq 5-ə. Deyir ki, hər bir modeldə hansı həndəsi fiqurlardan və neçə dənə istifadə olunmuşdur? Cədvəl dəftərinizdə doldurun. Deyir ki, uşaqlar silindir, prizma, kub, prizmaya düz bucaqlı prizmadan gedir söhbət və A, B, C, D deyə deməli, şəkilləri nömrəliyibdir. Uşaqlar, baxırıq ki, deməli, yaxınlaşdıraq. Baxırıq ki, uşaqlar, A bəndində iki silindir veribdir. Bir deməli, yaxşı rəngdə olan, bir də ağac kütüyü kimi olan. Yazdıq ona görə uşaqlar, A bəndində ancaq silindir veribdir, iki yazdıq. Silindirin qarşısına yazdıq, iki. Şəkil B-də uşaqlar baxırıq. Təkərlərə baxırıq. Bu təkərlər uşaqlar silindir sayılır. Təkərlər silindir sayılır. İki dənə təkər burada varsa, iki dənə də o bir tərəfində var. Ona görə uşaqlar silindiri, deməli, B-də 4 dənə götürdük. Və uşaqlar baxırıq, deməli, prizmaya. 1, 2, 3, 4 və aşağısındakı uşaqlar qırmızı ilə bir yerdə olacaq 5 prizma. Aha, prizma uşaqlar qalınlıq bildirir də, yəni qapını da biz prizma şəklində götürə bilirik. Aha, və bunda kub yoxdur uşaqlar. Bu göy sizi aldada bilər, amma sarının üzərində daxı göy. Yəni, eninə uzununa doğru diqqətlə baxsaq, görərik ki, bu prizma olur. Şəkil C-yə baxırıq uşaqlar. Deməli, şəkil C-də təkər veribdir. 3 dənə burada, 3 dənə o bir tərəf eləyir. 3 üstə 3, 6. Və 3 dənə də ağac kötüyü kimi veribdir. 6-ın da üstünə 3 eləyəcək uşaqlar 9. Silindir sayı olacaq C bəndində 9. Və uşaqlar, deməli, prizmasına baxırıq ki, prizmalar hansılardır? Sarı olan 1, qırmızı olan 2. Bu uşaqlar kub şəklində deyil də. Bu, eyninə baxsaq görərik ki, bu kub şəklində olmur. Oxşuyur kub şəklində, amma prizmadır. Aşağısına baxırıq ki, uşaqlar 1-də o. Deməli, 3 dənə prizma olur. Amma arxasına baxırıq ki, bunların yaşıl rəngdə olan biraz daha yığcamdır. Deməli, bu artıq kub olur. Əgər bu da bundan bir yerdə uzansaydı uşaqlar, başa düşəcəyik ki, bu da prizmadır. Amma bir dənə də kub götürürük. Yaşılı, arxadakı yaşıl götürürük kub. Yazdıq bura 1. Kubla uşaqlar prizma bir-birinə çox oxşuyur deyə çox vaxt bunu səhv sala bilirik. Amma diqqətlə baxsaq, yəni ayıra bilərik. Uşaqlar, D bəndində isə baxırıq ki, deməli, neçə dənə verib təkər? 3 dənə burada verib təkər.
Fikir verirsiniz, görürsünüz ki arkasında da yani 3 dənə var. 3, 3, 6 dənə təkəri. 1, 2. Paravoz kimidir də bu. 1, 2, 2 də bu. 6-nın da üstündə 2 gəldi, eləcə uşaqlar 8 silindir. Məlumə, görünməyən təkəri biz niyə götürürük? Çünki fikir verirsiniz uşaqlar. Baxın, arxada, yəni, arxa hissədə, burada da, burada da, yəni, görsənir. Ona görə, yəni, təkərləri o tərəfində hesablamağa məcburuq. Aha, deməli, silindirin yazdıq 8 dənə. Düzdür mü uşaqlar? İndi uşaqlar prizmasını yazacaq. Bir bu prizma, ikinci də bu prizma uşaqlar. İki dənə prizması olacaq, iki göy rəngdə verilən. Yazdıq uşaqlar prizmanın qabağından da iki, qırmızı rəngdə verilən uşaqlar. Baxırıq, göyün, deməli, tam ortasında, deməli, bu kub uymuş ki, elə bu şəkildə. Ona görə kubun da qarşısından uşaqlar bir yazacaq. Deməli, tapşırıq 5-dən bu qədər. Keçirik uşaqlar, tapşırıq 6-ya. Deyir ki, hansı koordinat cütü 0-dan 4 adım sağa, 3 adım yuxarı yerləşmişdir? Uşaqlar, biz dedik ki, birinci rəqəmlər sağa adımı göstərir, ikinci rəqəmlər isə yuxarı adımı göstərir. Baxırıq C variantına, 4 adım sağa düzdür. Amma bu deyir, axı 3 adım yuxarı qalxıb, burada 4 yazıb. Deməli, bu variant səhvdir. Burada 3 adım sağa gedibdir, deməli, bu variant da səhvdir. Elə uşaqlar, cavabımız A variantıdır. 4 adım sağa çıxıb, 3 adım da uşaqlar yuxarı çıxıb. 6-da da cavab oldu A variantı. Uşaqlar, tapşırığımızdan, deməli, bu səhifədən, səhifə 70-dən bu qədər. Növbəti dərslərdə görüşənə qədər videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Hələlik!